Haberi var, nevem evlenmez diye. Biri görsün aydın. Bizim komşumuz Abdülağa, Şahta Baba paltarı giyip gelir meşrugesi gibi. Uyda! Çok manavlıdır. Sonra... Sen deme, meşrugesi de Şahta Baba çağırmış eve. Uyda! Sonra... Sonra ne olacak? İki Şahta Baba arasında spor düşüyor, eziştirirler birbirler. Uyda! Sonra... Sonra ne olacak? Yazık Abdülağa yeni ili reanimasyon şöbesinde karşılayacak. Uyda! Sonra... Şimdi her defa Abdülağa Şahta Baba görende onu kaşınmaz tutur. Uyda! Sonra... İzin isteyirem. Sen... Şahta Baba pazarı giymemişsin. Yok yok, anlayamazsın. Güdür bizim haberçi. Hey, lekesiz güz güdür bizim haberçi. Hem razıyan verilişi bağlamadan. Sülh ve eminamanlık arzu edeyim. Yeni ilde yeni uğurlar. Yeniliniz mübarek olsun. Kadınlar kişilere dayak olsunlar. Kişiler dövüşlerde çalsınlar zefer. Qarabağ azad olsun işgalçılardan. Sevinçle hamıya biz verek haber. Sevinçle hamıya biz verek haber. Bugün bayram günüdür, yüzümüz gülür. Heyecan keçirir, yeni yıl gelir. Evveller it hürende kervan geçirdi. İndise horuz kaçır, işler düzelir. Hey, indise horuz kaçır, işler düzelir. Güzel Zeyma. Beli. Geçeng Zeyma. Eşitirem. Sen ne hesablıyorsun? Ne hesablayacağım borçlarımızı? Cemaat kefte. Yiyir içir orada fikir. Salam eleyim, salam eleyim. Hamısı bize bakırlar. Yakşıdır, ayıbdır. Kalkülatörü koy günü yere. Yakşıdır bakırlar bize. Sana ne var? Ne olur? Günde mene sen gelip borçlarını isteyirler. Ha bu bayram akşamı borç isteyenler. Kim kime bayram akşamı borcu verir? Ay Zeyma, yığıştır onu, sal aşağı kalkülatör ayıp deyip. Sana da 20 şırvan pul vermeliyiz. Kaytararım.
Səbinə dedi ki, əgər 150 dollarımı qaytarmasanız, sizi məhkəməyə verəcəm. Səbinə? Səbinənin pulu yoxdur. 150 dollar onun üçün nədir ki? Hə-da, o iki salon saxlayın. Yo. Lazımdır, sonra, inşallah. Allah kərimdir, qaytararaq onu. Hə, yaxşı yadıma saldın, Kərimə də elə 150 dollar pul borçluyuq. Mən Kərimin əlinə bilmirəm neyinimi. Ramiz müəllim, salam elək mi Ramiz müəllim? Necəsiniz? Keyfiniz əhvaldır Ramiz müəllim. Mənə salam verin axı, yaxşıdır axı. Daha kimə borcumuz var deyinə görə? Elə hamıya. Sonra? Deyəcəklər ki, bu belə gözəl geyinib, bəzəniblər. Amma hamıya pul borçludurlar. İnşallah kimə borcdur, 2006-da qaytararıq. Bir saatdən sonra 2006-cı ildir. Deyirlər, əgər yeni ilə borcdan çıxsan, ömür ili, sən bütün ili borçlu qalarsan. Zeymo, borcdan danışmayı alnımı qırışdırırsan. Mənə bax, Gülüm, mənə bax. Gör nə qədərdir. Həvəs alın, Gülüm, ona bax, Fizzə baxır, sən ona bax, Fizzə baxır. Gülüm, çıxsan. Allah sizi dəyirək, bayramlarda görüşdürsün. Yaxşı, heç bizə borcu olan zadı yoxdur. Niyə yoxdur, var. Bizə də borcludurlar. Kim? Aygün, Ağadadaş. Aygün? Bəli. Ağadadaş? İradə. İradə? Onların bizə borcu var. Bəli, var. Nə danışırsan? Bizə neçə dollar borcludurlar onlar? Nə dollar, mahnı borcları var. Ah, mahnı borcları. Ay, Zeyma. Elə... İradə xanım buradadır. Bərkə, İradə xanım, borcunuzu qaytarasınız. Görək, deməmişdi, deyə böyük məmuniyyətlə. Onu da alqışlayaq da. Azərbaycan xalqını isə gözəl günlər arzu edirəm. Yeniniz mübarək. İkinində görüşərik. Bakı-Tibris qatarına 4-cü yolda 3-cü platformada minik başlanır. Qatar saat 20-də yola düşəcək. İnanırsan, mən də darıxmışam. Burnumun ucu görünürdü bu qovum əqrəbə üçün. Neyliyim deyindi, belədi də getdim deyindi. Bu kimdir səhərdən fırlanır bu qaraçı? Yapışı bir şingilə kimi qoxmur. Lap yadımdan çıxmış deyə. Geçin. Gəl bura görəm. Bu mənim uşaqlarımın anası deyil. Nəsə? Qülü-qülü də adı. Qülü-qülü. Məsələ ondur ki, mən gedəndən sonra da mən tək qalıb nə edərdim elə? Evləndim, nə edim, başqa şey nə edə bilərdim? Xoş gəlmisən, gəlin qardaş. Başda, gəlin bacı, qülü-qülü bacı. Sən buna haradasın? Qülü-qülü! Sən buna elə gülə də deyə bilərsən. Qülü-qülü! Niyə gizlənir, qorxur mənlə? Yo, o qorxmur. Əksinə, o səni qorxuzmaq istəyir. Bunların nəslində elə xasiyyət var. Nə eləmişəm ki ona mən? Yo, bunlardır... Bu, sevincini göstərir başa üçün. Bunlar çox sevinir. Söyləndə belə hoqqa çıxarırsa, gör, qiyxor olanda nəyin yer bu? Allah xoşbəxt eləsin sənə. Nə deyim də? Elə qaqaş, elə. Obri qaqaş, obri hələ. Sevinir, hə? Çox sevinir. Gəl. Allah sən saxlasın. Qədər, qulaq az, sən buna başa sal. Dinən ki, bura Azərbaycandır. Belə şeylərin üstündə adamı tutub,
boşayırlar. Öldü ha? Leleklerini yol alırlar bir. Bir dakika. Onu paşa sal onun dilinde. Gel. Gördün? Çok da anlamadı. Terbiyeli nesilde gözü başına aşağı saldı gördün. Hissi onlar, hissi onlar. Çok terbiyeli. Çok yakışık kızdı, çok yakışık. Terbiyeli adamdı. Nece dedi? Ne? Hoşuma geldi de senin de. Bu, gelin bacı. Gelin be. Çok yakışıklı, çok yakışıklı. Gülü gülü. Hadi kakaş, kakaş. Geyinin diye sen. Desene gülü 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 gülü. Gülü kakaş. Bizimkine münşükür. Yedinka da yedinka. Ama atalar yakışı değil. Könül seven göğüçe yola. Kardeş. Efendim. Maşımız da geldi. Bu maşını... gelin bakın. Böyüğe mellim gönderim. Gelin bakın. Gel. Uşaqlar bu niyə gətirməm səni? Nəslimizin davamçılarını, balaca gülü-gülüləri. Gətirildi. İndi məsələ ondadır ki, tamojla qoymadılar. Onlar laf sevincəydilər, ha. Bak, gör bunun anası bu gündədirsə. Gör uşaqlar nə gündə olublar. Ay, qardaş, yaxşı eləmsən. Bu, məni buradan başa sal görə, bu hansı nəsildəndir, bu kimlərdəndir? Çox, bunlar nəsli çox böyükdir. Xramatov Makinakus. O nəsildəndir. Bunlar çox tərbiyəli nəsildəndir, abırlı nəsildəndir. Mən də deyəsən başım çatıb, elə bil ki, o birisi kənddəndir bunlar. Qardaş, sən qaynatın harada işləyir? Nə işlə məşğuldur? Vajd Plemeni. Nətə, başa düşmədim. Qəbilə başçısında Xramato Makinakus qəbiləsinin başçısıdır. Xramato Makinato. Deyirəm ki, icra başçısıdır da. Ona görə qızı belə tullanır da, tullanırdı ki. Halal olsun sənə, qardaş. Yaxşı yerdən evlənmişsən. Mənimki də belə getirdim. Yaxşıdır, yaxşıdır. Qismətdən qaçmaq olmaz. Sən onun adın mənə dinənə, kişinin. Birdən ola bilər də bir yerdə rast gələrəm, çətinliyə düşərəm, adım verim keçim. Atalar nə deyib? Dağ dağa rast gəlmir, insan insana rast gəlir. Kişinin adı? Xramato Makinato. Yaxşı tədə sən tədə. Ciddi söhbət edirəm sən. Mən zarafat eləmirəm. Kişinin adı? Adı ilə böyüsün, adı ilə yaşasın. Hələ deyirsən, müəllim gəlir. Eləyən kimi gəlir. Bax, nə problem varsa ailədə həll edir. Özü də qaça-qaça gəlir, ha. Qaça-qaça gəlir, problemləri həll edir, qaça-qaça da gedir. Əla, əla. Səndə problem olmaz da. Su, qaz, ışıq problemi olmaz səndə. Əla, kestəsən, nəsən? Yox, bizdə ümumiyyətlə qaz, ışıq yoxdur ki. Nəsən? Hava qaralan kimi də. Ocaq qalıyırıq, ocaq, sağda da təşdəyəcək, adamı söhbət qalır. Allah mehriban edəsin, Allah mehriban edəsin. Ha, qardaş, üz istəyirəm, qaynanam var, əsmin anası, ana valideyni. Nə oldu? Gülü-gülü.
Ha. Elə deyir, anı bir qarşıda elə. Estağfurullah sən. Ha, yaxşı, yaxşı. Gəl, gəl, gəl. Qaydana. Ha. Keçən ay. Ha. Tələf oldu. Vay, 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 vay. Xəl bağacıda dırbaşmışdı. Ha. Bir də başı gicəllərə düşdü, tələf oldu yazıq. Ayağı sürüşdü, hə? Vay, vay. Də bağışda da. Bağışda da hüzür yerinə gələ bilmədim mən, başa salana. Bizdə yas olmur ki, onlarda. Hə? O da bizimkidir, də bizlərədə. Su girdi qabı oldu içmə. Hələ ölən kimi spiçka vurub yandırırlar, atırılacaq. Əla dedi, xoşuma gəldi. Bizimkini təpəsindən mi, qaynanamı deyirəm, təpəsindən vur, palmiyə dırmaşmaz. Palma dedim sizdə o banan da ucuz olar ha köpük qiymətə. Yo bizdə banan yoxdur bizdə dipsidir. Ya yaxşı da. Canı heyvana dipsidir bizdə. Nə var nə var. Bananın mədənidir də oradaydı. Elə yo yo elə yo elə dəsir. Bizdə balay çünki bananı meymunlar aparıb satırlar. Biz istəyirlər. O meymunlar axı monopolist orada. Bizdə bizdə benzin ucuzdur. Nə var? Hə. Bizdə maşın yoxdur axı. Ha. Ola gedir bizim ucuz olacaq. Hadi tamam. Gülü gülü. Maşının havası düşüb gəlmiş. Ha, dil boğaza qoymur. Nə deyir indi? Qəşəng dili var evin. Bilirsən, sevinir. O sevincini bir-bir necə biruzə versin. Gəlib deyir, hər halda bilirsən, qismət başqa şeydir. Oraları görür, buraları gəlir. Deyir ki, Bakı gözəl şəhər, mehriban deyən öz dilində deyir. Deyir, burada deyir, çox gözəldir bura. Amma məsələ ondadır ki, burada ağac yoxdur. Ağac azdır. Amma binalar uzun, uzun, uzun binalar var burada. Ətkili qədər, sən onu başa sal ki, bura Bakıdır. Bura xiyara matanıdır. Yox, onlarda heç xiyar yoxdur. Xuramata makinahus. Xuramata makinahus, gülü-gülü. Başa sal onu. Burada kişiler iş görürlər, iş görürlər. Dəyini qanı qanı, dəkini yonu, əldi. İşlər görürlər. Nənə, atoni, nətdöy. Bir ağza qoymur, Bakın havası düşüb buna. Bilirsən, bir də... Nə deyir, indi nə deyir? Bir də deyir ki, bir dəfə bunu apardım, Fransiya apardım. Orada tarilxi ilə baxdım, Bakının proqramına baxdım. Bizim o müğənnilərdən çox xoş gəlir. Deyir, toy olsa, uşağın toy olsa, bizim də tifilin toy olsa. Deyir, inşallah o müğənnilərdən çağıracaqım, hürmət edəyərim. Hansını istəyir o, hansını, hansını? Hə, deyir. Qonu, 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 Çocuk onu kalıyor. Döşeceğine patikana, patikana, çatikana. Seçebilmiş. Yok değil. Çok diye bizde. Kim, kim değil, çok değil. Nece diyor, yarışıl. Bak okuyor, onları getirir dedi. Koşu gelin. Bunlarda da öyle gezirler, yarışıl. Sevirler onları. Hayırlı olsun. Bizdən inciyiblər. Şef harada, bir əmr oldu. Şef! Donmuş olsun, don vurmuş olsun. İkisi də birdir. İndi biz sizi burada əridmirik ki. Siz? Və sizin bu nə var? Gülümsəmə! Qara qız, qar qız. Vergi ödəmədiyinizə görə ikiniz də cərimə olunursunuz. Baba yazılıb burada fikirləyir. Siz nə danışırsınız? Oxuyabilirsə. Yox, mən o hərfləri oxuya bilmirəm. Bəlkə eynək verim sənə. Müfəttiş, axı biz heç vaxt nə qar qız, nə də mən, heç vaxt biz vergi verməmişik. Niyə? Biz qonağıq. Bax! Bəli, qonağıq. Ay, qonaqlara bax ki, nən, ay camat. Qonaq olar bir il, iki il, beş il, on il, neçə əsirdir, hər yeni il olan kimi gəlirsiniz, necə lazımdır yığırsınız, aparırsınız, bir manat da vergi pulu ödəmirsiniz. Hələ sizin o bir kampaniyadan bir adam da var. Hansıdır? O küpə girən qarı. Yo, o bizim kampaniyadan da deyil. Bəli, bəli, o küpün içinə girib, neçə vaxtı o küpü arenda pulunu da vermir. Bu öz başlanlığa son qoymaq lazımdır. Başa düşdünüz? Cənab müfəttiş, bəli. Siz nə danışırsınız? Biz xalq qəhrəmanlarıyıq. Hayatımda günümə baxayım. İndi kim vergini ödəmir olur xalq qəhrəmanı. Dəxli yoxdur. İkiniz də ödəyəcəksiniz. Qov məğrəbə özdə. Sizin kampaniyada olanlar da vergini ödəməlidir. Hə, mənə bax, mənə bax. Deyən, deyən. Əzrail var, ha. O sənin canı, mənim hamımızın canını alan var, ha. Keçən ildən mən
Simeta'dadır. Ondan da vergi toplayacağım. Sen ne danışıyorsun? Yok yok canım müfettiş, ben kaç edeyim. Bu yıl için size bir güzel yeni hediyesini takdim edeyim. Buyurun. Mene la bunun sertifikatını soruşmuram. Senin de Şakta Baba bu koyda cemaatin arasında mene rüşvet teklif edersen. Aşamlaşmayın canım. Bu rüşvetti. Bu peşkeşti. Hatice'si. Hayır. Öyle rüşveti değil. Peşkeş kimi takdim edirler de lazım değil mene senin rüşvetin. Vergini ödemelisin. Vessalam başka yolu yok. Başa düştün. Beli. Yani değişik. İndi mühendiler de vergi ödeyirler. Beli beli. Hamı ödeyir. Bir tane sen kalmışsan Şakta Baba. Bir de sen kalmışsın. Yani deyirsiniz ki o müğenniler de vergi ödeyirler. Beli beli. Bak indi okuyacak müğenni var ha. O en faal vergi ödeyicisidir. Şakta Baba. Yeke kişi sen. Bak ibret gözür. Eləmədik. Eləsə məlumunuz olsun ki, 2006-cı ilin gəlməyinə az, çox az qalıb. Və buna görə də hamınız, ürəyinizdə yalnız və yalnız xoş niyyətlər, xoş arzular tutun. Atalar misalda deyirlər, yeni ili necə qarşılayarsan, elə də yola salarsan. Dünyada yaşayan bütün həmvətənlərimizin xoş niyyətlərini, xoş arzularını hamımızın arzularına qoşaq. Yeni iliniz mübarek. Boy bu yeni il her eve, her aileye sevinç, hoşbahtlık getirsin. Hoş arzularınız, hoş niyetleriniz çin olsun. Taza ilin kademleri hamınıza düşsün. En küçük isteklerden tutmuş en büyük arzulara can, her hoş niyet çin olsun. Bütün dünyada yaşayan soydaşlarımız vatan adıyla, Azerbaycan adıyla büyüsün. Yeni iliniz mübarek. Hoş gördük benim aziz halkım, benim aziz milletim. Sizi ürekten hamınızı halkımla birlikte ürekten tebrik ederim. Yeni iliniz mübarek olsun. Sağ olun. Zeynep Hanım, biz de sizi bir daha hamın adından yeni il bayramı münasibetiyle tebrik edirik. Milli Meclis'e deputat seçilmeniz münasibetiyle tebrik edirik. Bu yıl artık yübileydi. 25 ildir ki siz artık bizi Azerbaycan halkını Ali Meclis'ten temsil edirsiniz. Size can sağlığı, uzun ömür arz edirik. Çok sağ olun. Çok sağ olun. Yola saldığımız il hem de son gecesiyle dünya Azerbaycanlıların hemrelik günüdür. O münasibetle bu dakika bize bakan bütün dünya Azerbaycanlılarından sizi tebrik ediyorum. Çok sağ olun. Azerbaycan'ı dünyaya tanıtan Zeynep Hanım'a can sağlığı, uzun ömür ve saadet arz ediyorum. Çok sağ olun. Yeniliğiniz mübarek. Daha konağdı. Su girdi kaba oldu içmeli bir alkışlayak bizim övreti. Allah sizi hoşbaxt eləsin. Çox sağ olun. Bir balalarımız var ki, göçək göçək. Allah saxlasın. Tamojundan bıraxmadılar, gətirə bilmədim. Deməli belədir. Hindu tayfası, Hindu xalqı arzu eləyir ki, gələn il orada olduğu kimi, Hindularda olduğu kimi, burada da qaz, işıq problemi heç bir vaxt olmasın mənim əlimdə. Olmasın. Olmasın. Çox sağ olun. Mən bir tost demək istəyirəm. Mən arzu eləyirəm. Üzümüzə gələn yeni ildə müəllim kimi bütün qardaşlar bir-birinə qovursunlar. Amin. Qardaşım dilə. Amin. Allah mehriban etsin. Gəlinimizdir. Bir dəqiqə.
стали. Кто-то становился троллейбусом, кто-то свистком, кто-то чайником. Olar, sen de olarsan benim qarqızım. Elə sədiyələri bir-bir çıxar və məclisə təqdim elə. Kimdir? Respublikanın xalq artisti Siyavuş Aslan. Oxşuyor. Ötən il verib bizə görün necə töhfələr. 70 yaşlı Siyavuş şir pələngdir, pələng. Gel ben eliyek. Bizim burada jurnalist kızımız vardı. Bayağıdan müsahibeler alırdı. O da olsun benim kar kızım. Haradadır benim kızım. Gelsin. Gel. Hediyelerimizi bir bir aktörlere takdim etsin. Ay baş, sağ ol. Baba. Ha buyur. Yaşar hele aktarır. Bağışla diye diye. Kor dirijoru İlham, grubdu Qəmədiyyə. Buyur kızım. Azər ilə Yasin'i yeni il barışdırsın. Bari bu ilk ilində Telman dişin saldırsın. Frəngiz varlı olub bu mövsümdə ayaman. Yuxudursa çin olsun, kömək olsun yaradan. Rafael Madonnasız Coşkun ayrı biçimdə. Çin ilə Rəhmanın sözü çoxdur içində. Valehdir yoxsa moşu ayrıd etmək çətindir. Ağadadaş kimi müğənni həyatda da mətindir. Sarışının mahnısı çox yaraşır Zemaya. Ramiz bürünübdü obrazlar libasına. Burada cavan nənələr, stajlı babalar var. Səni ver xanıma da. İnşallah bu qismətdən pay çatar. Şaxta baba, bu şəkilləri kim çəkir? Haa, bu şəkilləri, bu dostluq şarjlarını Kirpi jurnalının baş rəssamı Hafiz Nəsiroğlu çəkib. Gedin bir təşəkkür edin ki. İncimeyin ha dostlar. Bu şirin bir zarafat, zarafatsız ne meclis, gülüşsüz yoktur hayat.